tamaşaçılarımız, xoş gördük sizin hər birinizi. Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı bu dəfə Səlyan torpağındadır. Müqəddəs analara baxın, bu gözəl analarımıza baxın, bu qəhrəmanlarımızı dünyaya gətirən, böyüdən, tərbiyə verən, vətən sevgisini aşılayan, sizi xoş gördük, dəyərli analar, dəyərli xanımlar, başımızın tacı olan analar. Gülnaz xanım, təşəkkür edirəm. Bax, bugün bizim bura gəlməyimizə vəsilə olan sizsiniz. Gəlin anaların görüşünə, gəlin analarla bir yerdə olaq, özü də Səlyanda. Bax, arxada gördüyünüz o çay ki var, o da kürün bir qoludur. Bala kür deyirsiniz, düzdür? Gözəl bir gündə anaların yanında olmaq bilirəm ki, hər bir kəsin arzusudur. Biz sizin hər birinizə arzu edirik ki, necə ki, bax biz anaların yanındayıq, siz də anaların hər zaman yanında olasınız. Bir daha sizi xoş gördük. Sizin yanınızda olmaq bizim üçün çox böyük şərəfdir. Allah sizi qorusun, Allah sizi var etsin. Nə qədər ki, siz varsınız, biz də sizə baxırıq, qürurlanırıq. Hamını salamlayıram. Nuranə xanım, xoş gəlmisiniz bizim Səlyan torpağına. Siz onsuz da elə xanımsız ki, hər bir cuşənin ən ucqar yerlərində siz bizim vətənpərvər evlad böyüdən analarımızı heç vaxt unutmursunuz, həmişə də gedirsiniz, yoxlayırsınız. Yəni mən bunun şahidiyəm və Azərbaycan televiziya tamaşaçıları bunun şahididir. Çox yerlərdə sizlərlə olmuşuq. Mən də bir vətən evladı kimi, torpağını sevən bir xanım kimi bu torpaqda böyüdüməyə görə şəhidlərimin anasına, bu gözəl ağsaçlı analara ömür boyu belə vətən qızı kimi borclu sayıram özümü. Allah hamınıza bol-bol səbir versin, balalarımızı rəhmət eləsin. Mən balalarınızı demirəm, çünki onlar bizim də evladlarımızdır. Hər birinə öz ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Mən Şəhid Quliyev Kamran anasıyam, Arzu anıyam. İlk öncə sizə təşəkkür eləyirəm, çəkiliş apardığınıza görə, anaları diqqət mərkəzində saxladığınıza görə, kameraman oğluma sizə təşəkkür eləyirəm. Bu tədbiri təşkil edən Gülnaz qızımıza təşəkkür eləyirik. Biz anaları unutmurlar. Bizim də belə şeylərə çox ehtiyacımız var. Çünki insan evdə özünə qapananda bilirsiniz ki, vəziyyəti çox ağır olur. Amma belə həyatda heç bir nədən bizim ehtiyacımız yoxdur. Bizim tək ehtiyacımız bax belə, diqqətdən kənarda qalmayaq. Balalarımız unudulmasın. Bizim çalışdığımız budur. Şəhidi unutmayan hər bir kəsin Allah mükafatını versin inşallah. Çünki bizim körpə balalarımız bütün bu Azərbaycanın 30 illik həsrətin, alnımızın o qara ləkəsini sildilər balalarımız körpə canları ilə. Arxaların ailələrinə çevirdilər, üzlərin vətən torpağına çevirdilər. Canları ilə, qanları ilə tarix yazdılar. Yəni bu uşaqları unutmaq həqiqətən də məncə vicdandan kənar bir şey olar. Allah bu həyatı bizə bəxş eləyən o balalarımızın məkanını cənnət eləsin, ruhları şad olsun. Bizi bacı eləyən də o balalarımızdır, o doğma eləyən balalarımızdır. Bütün şəhidlərimizin məkanı cənnət olsun, ruhları şad olsun. Allah müzəffər ordumuzu qorusun. Bütün əskərlərimiz sağ-salamat evinə dönsün. Allah heç bir ananı bala ilə imtihan eləməsin inşallah. Qalanlara can sağlığı, xoş günlər, bəxtəvər həyat arzu edirik. Yenə də bizə dəyər verən bütün kollektivə təşəkkürümüzü bildiririk Gülnaz xanım. Belə tədbirlər tez-tez olsun, həqiqətən tez-tez olsun. Biz fərəh hissi keçirdirik. Yəni ki, balalarımız unudulmur. Onun hissi bizim üçün gözəl bir hissdir. Mən də Şəhid Sadıqov Nimanın anasıyam. Allah sizə kömək olsun, Allah sizdən razı olsun. Balalarımıza dəyər verirsiniz. Allah sizə dəyər versin. Bu tədbiri təşkil edən xanıma da öz təşəkkürümü bildirirəm. Sizə də Allah hamımıza can sağlığı, uzun ömür versin. Sağ olun. Mən Şəhid Axundov Əfqanın anası Xoşgül xanım. Bu günlərim Səlyan torpağında sizi görməyə çox şadıq. Xoş gəlmisiniz. Bizim mənəvi dəstəyə ehtiyacımız var. Maddiyyata heç bir ehtiyacımız yoxdur bizim. Bu günlərim mən Əfqanın anasıyam, qəhrəman Əfqanın anasıyam. Mən öz oğlumdan fəxr eləyirəm. Çünki mənim 20 yaşlı Əfqanım 30 illik bir həsrətə son qoydu. Bugün mən qürurlu anayam. Başımı həmişə dik tuturam. Çünki Əfqan özü mənə demişdi ki, ana sənə elə oğul olacam ki, həmişə mənim adım gələndə fəxr eləyəcəksən. Bəli, bu günlərim Əfqanın adı hər yerdə çəkiləndə mən Əfqandan fəxr eləyirəm. Başımı dik tuturam. Çünki Azərbaycanın igid qəhrəman oğullarından biri də Əfqandır. Və bu oğlu mən böyütmüşəm, mən tərbiyə eləmişəm. Bir daha çox sağ olun, hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun.
Şəhid Emil Əsədovun anası Təranə xanıma, Salyan torpağına xoş gəlmisiniz. Bu gözəl tədbiri təşkil etdiyinizə görə çox sağ olun, təşəkkür edirəm. Bütün kollektivinizə, öz şəhid analarımızın adından təşəkkür edirəm sizə. Belə gözəl tədbirləri tez-tez davamlı olsun inşallah. Allah hər birinizdən razı olsun, çox sağ olun. Bəli. Allah bütün şəhid balalarımıza məqamın uca, ruhlarını şad eləsin. Şəhid analarımıza da sonsuz səbir versin. Çox sağ olun. Allah həminizdən razı olsun. Mən də xüsusi təyinatlı qüvvələrin kapitanı Şirinov Kamilin anası, Könül ana. Mən də öz təşəkkürümü bildirirəm. Xoş gəlmisiniz Salyan torpağına. Bu tədbiri təşkil edənlərə də çox sağ ol deyirik. Gülnaz xanım çox sağ olun. Bütün Salyan şəhid analarından adından sizlərə təşəkkürümüzü bildiririk. Bizlərə Allah bolluca səbir versin, dünyamız salamat olsun. Əskər balalarımızı, zabit balalarımızı Allah qorusun. Allah dünyamızı salamat eləsin. Çox sağ olun. Gəldiyinizə görə təşəkkür edirik. Mənim atam idi. 1991-ci ildə Rəhimov Teyyub Eyüboğlu 1-ci batalyon, Şıxıb batalyonu könüllü yaranıb Şuşada vuruşub Kərkicahanda. Bu tədbir üçün sizə təşəkkürümü bildirirəm. Space kanalının rəhbərliyinə, operatorumuza, sizə, Nuranə xanım ki, gəlib çəkiliş edirsiniz, bugün işıqlandırırsınız. Bizim şəhidlərimiz 90-cı illər istəyir bugünə qədər olanlar. Fərqi yoxdur. Ümumi Azərbaycan şəhidləridir. Vətən sağ olsun deyib, canından keçən hər bir mənim atam kimi, sizin oğullarınız kimi, sizin qardaşlarınız kimi igid Azərbaycan oğullarına Allah rəhmət eləsin. Nə qədər ki bizim Azərbaycanın bu cür qeyrətli oğulları var, heç bir vaxtı bizim kimi xanımlar əzilmərik ki, biz fəxr eləyəcəyik ki, bizim belə atalarımız, qardaşlarımız, oğullarımız var, olacaq da. Çox sağ olun. Kərkicahan uğrunda gedən döyüşlərdə 91-ci il, 91, 92 Azərbaycanın hələ ordu quruculuğu tam olmamışdı. Çox çətin bir məqam. Bugün səhər də biz bir şəhidimizin anasının ziyarətinə getmişdik. Tahirin 1992-ci ildə Xocalının soyqırımdan 20 gün öncə Xocalıda şəhadətə yüksələn bir əskərimizin, 20 yaşlı bir əskərimizin əslən Bakıdandılar, Məşdağadandılar əslən. Könüllü olaraq heç Qarabağı görmədən, heç belə Qarabağ könüllü olaraq. Bəli. Biz heç özümüz valideynləri belə o yerləri tanımamışıq. Balalarımızdan sonra o yerləri biz də görərirdik, adın doyar olduq. Vətəni sevən oğlanlar o torpaqların hamısını qarış-qarış müdafiəsi üçün canından keçdilər. Bəli, 30 illik həsrətə son qoydular, belə deyək də. Bəli, 91-92 şəhidlərin intiqamını aldılar balalarımız. 92-də şəhid olan, heç məzarı tapılmayan şəhidlərimizin məzarları belə oldu. Bizim Salyanımıza bəli, yəni onlar tapıldı. Yəni ona görə də 44 günlük şəhid o deyirlər ki, yəni prezidentimiz deyib onu, biz deməmişik. Yəni 44 günlük şəhid övladları, balalarımız 92-də şəhid olub. Heç məzarı olmayan balaların məzarı qisasını aldı. Və əlbəttə ki, bizim Şorsulda, Seysadılıqda məzarı olmayan belə şəhidlərin məzarları indi oldu. O bizim balalarımızdan sonra onlar tapıldı. Bütün şəhidlərimizin qarşısında biz baş əyirik, ana da olsuq. Allah müqəddəs onların ruhunu şad eləsin. Sizə də yenə də təşəkkür edirik. Çox sağ olun. Ana gözəl anam, qəşəng anam, çiçək anam. Çox sağ olun. Allah köməyiniz olsun. Mən Ağayev Ceyhun, şəhid Ceyhunun anasıyam. Mənim oğlum 44 günlükdə yaralandı. Axırıncı Antorda şəhid oldu. Allah canınızı sağ eləsin, Allah başınızdan töksün. Kim şəhidə qiymət verir, Allah onun canını sağ eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Amin, amin. Çox sağ olun. Gözəl anam, sağ olun. Mən də Şəhid Vəzadə ananın anasıyam. İlk öncə Salyana gəldiyinizə görə hər birinizə öz adımızdan minnətdarlığımızı bildiririk. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Çox sağ olun. Çox sağ olun. Allah səbrinizi versin. Mən də 44 günlük şəhid olan Famil Camalzadənin anasıyam. Evin tək oğlu olan Famil Camalzadənin anasıyam. Mən də bir ana olaraq bütün şəhid
analarının, şəhidlərin qarşısında baş əyirəm. Vətən müharibəsi şəhidi Səfərov Coşqunun anasıyam. Bütün şəhidlərimizin məqamları uca olsun. Amin. Biz oğullarımızla fəxr eləmişik həmişə. İndi də fəxr eləyirik. Allah bütün şəhidlərin məkanlarını cənnət eləsin, məqamlarını uca eləsin. Gülnaz xanıma da, sizə də xanım, öz təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, şəhid anaların yığmısınız bir araya. Şehir sənət dünyasıdır Azərbaycanım. Gözəlliklər diyardır Azərbaycanım. Şehir sənət dünyasıdır Azərbaycanım. Gözəlliklər diyardır Azərbaycanım. Qəhrəmanlar, sənətkarlar vətənidir Azərbaycanım. Ən böyük sevgimdir Azərbaycanım. Qəhrəmanlar, sənətkarlar vətənidir Azərbaycanım. Ən böyük sevgimdir Azərbaycanım. Sizə nə desək, necə təşəkkür eləsək azdır, əziz tamaşaçılarımız. Biz Səlyandayıq. Bax, bu gördüyünüz qəhrəman analar Səlyandan könüllü, vətənin müdafiəsinə gedən, vətən torpaqlarını 30 ildən sonra işğaldan azad etmək üçün canından keçən, o şirin canını qurban verən qəhrəman oğulların analarıdır. Bu vətənin, bu torpağın böyütdüyü evladlar ki var, qəhrəman evladlar, bu analara ölənə kimi biz borcluyuq. Çünki xalqımız, vətənimiz 30 illiyin həsrətinə son qoyan balaları unuda bilməz. Haqqımız belə yoxdur. Mən 44 günlük müharibə iştirakçısı Rızayev Əlircanın anasıyam. Şəhid Rızayev Əlircanın anasıyam. 44 günlük müharibənin şəhidi Sabir Salahovun anasıyam. Biz övladlarımızla fəxr eləyirik. Onlar bizim qəhrəman balalarımızdır. Nə qədər acı da olsa, çətin də olsa biz üçün, amma biz onlarla fəxr eləyirik, qürur duyuruq. Onların sayəsində, yəni biz belə yerlərdə çağırılırıq. Siz də çox sağ olun, var olun ki, şəhid ailələrinə dəyər verirsiniz, şəhid ailələrinin yanında olursunuz. Allah razı olsun sizdən. Allah qəhrəman şəhid balalarımızın da ruhun şad, məkanların cənnət, məqamların ucadan uca eləsin. Çox sağ olun. Hər birinizə təşəkkür eləyirəm. Sağ olun, var olun. Qarşınızda baş əyirəm. Biz sizə borcluyuq, düzdür. Mən hər yerdə deyirəm ki, biz anaları diqqətdə saxlamalıyıq. Çünki siz o cürə qeyrətli olanlar böyütdünüz. Bizim o alnımızın qara ləkəsini, 30 illikdə qalan torpaqlarımızı onlar öz qanlarından, canlarından keçdilər, onlar azad elədilər. Öz qanlarından tarix yazdılar. Özdə elə bir tarix yazdılar ki, heç bir tarixdə yoxdur. 44 günlük zəfər qazanılmır. Bax, ona görə də bunların doğrudan da adı düşdü tarixə. Siz analar, başınızı dik tutun. Çünki siz o cürə qeyrətli oğlanlar böyüdürsünüz. Sizin oğlanlarınızla bütün dünya, nəinki Azərbaycan, bütün dünyaya tanıtdılar Azərbaycanı. Bütün Azərbaycan onlarla qürur duyur. Şəxsən mən qürur duyuram, fəxr eləyirəm ki, belə bir oğlanları böyüdürsünüz. Çox sağ olun, var olun, Allah sizləri var eləsin. Sizə can sağlığı versin. Əvvəla hamınızı salamlayıram, xoş gəlmişsiniz Səlyan torpağına. Bütün şəhid anaların adından sizə xoş gəldin deyirəm. Mən Vətən müharibəsi qəhrəmanı, xüsusi təyinatların baş giziri Sübhan Cəbrayılovun anasıyam. Çox sağ olun, şəhid analarını bundan belə xırda tədbirlər anaların ürəyinə bir az da olsa su səpir. Çox sağ olun, şəhid analarına diqqət etdiyinizə görə Allah hamımızdan razı olsun. Bütün şəhid analarına, atalarına, bacılarına, qardaşlarına səbr diləyirəm. Allah hamımıza səbr versin. Balalarımızın yeri cənnət, məqamları uca olsun. Çox sağ olun. Çox sağ olun. Siz bizə sağ ol deməyin. Təşəkkür də eləməyin. Çox sağ olun. Biz siz eləməliyik. Öpürəm sizi. Çox sağ olun. Buyurun. Mən Şəhid Səmədov Elminin anasıyam. Əli Tağıyevin anasıyam. Çox sağ olun ki, Gülnaz xanım bizi dəvət eləmişsiniz. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin, amin. Mən də Şəhid Zəmanətin anasıyam. Düzdür, biz üçün çətindir söz demək, yəni ağırdır. 2 uşağı qalıb. Yadigarı var. 2 də uşağı var, bir oğlu var, bir qızı. Nə deyim, söz deyə bilmirik.
Allah bütün şəhid can sağlığı versin, o uşaqlar onun şəhidin adını Allah bütün şəhidləri rəhmət eləsin, yerləri cənnət məkan olsun. Mən də Salyan rayonu şəhid Sadiq İsayevin anasıyam. Mənim də oğlum əskər idi. 17 günü qalmışdı əskərliyin bitirməyinə. 2022-ci ildə təxribatda mənim oğlum şəhidlik zirvəsinə ucaldı. Allah razı olsun hər birinizdən. Nə bilim, danışmaq çətindir. Çox sağ olun. Allah səbr versin hamımıza. Amin. Mən şəhid Qasımov Nurlanın anasıyam. Çox sağ olun. Bu tədbirləri yaratdığınıza görə çox sağ olun. Təşəkkür edirik. Mən leytenant Bağırov Ülvinin anasıyam. Antiterror əməliyyatı zamanı şəhid yaralanıb, 7 ay komada qalıb. Şəhidliyə ucalan leytenant Ülvi Bağırovun anasıyam. Mən fəxr eləyirəm balamla. Bütün şəhidlərimizlə fəxr eləyirəm, qürur duyuram. Antiterror əməliyyatında olan şəhidlərimiz, döyüşən uşaqlar hamısı Azərbaycanın suverenliyini əldə elədilər, bərpa elədilər. Qürur duyuram, fəxr eləyirəm, Ülvi Bağırovun anasıyam. Mən Rızazadə Mirmuradın mamasıyam. Mirmurad 2 ayın əskəri olub, 18 yaşında şəhid olub. O tək oğlu, 4 bacının bir dənəsi idi. Yəni, nə deyə bilərik, sizə təşəkkür edirik. Uğrunda çalınan keçenler oldu. Oğullar itirdi Azerbaycan'ı. Uğrunda canından keçenler oldu. Yiğitler yetirdi Azerbaycan'ım. Yiğitler yetirdi Azerbaycan'ım. Sen benim en büyük sevgi dastanım. Yiğitler yetirdi Azerbaycan'ım. Sen benim en büyük sevgi dastanım. Yaşa, var ol, yüz yaşa Ali Başkomandanım. Alkış, bin kere alkış Ali Başkomandana. Yaşa, var ol, yaşa Ali Başkomandanım. Bize bu zaferi bəxşedən insana. Yaşa, var ol, yaşa Ali Başkomandanım. Sen ulu önderimin İgit mərd oğlu. Alkış, bin kere alkış Ali Başkomandana. Bize zəfər bəxşedən dahi insana. Jurnalist xanıma bir söz demək istəyirəm. Nuranə xanım, nə gözəl cavab verirsiniz şəhid analarına ki, bizə təşəkkür eləməyin. Çünki şəhidlik elə bir zirvədir ki, uca bir zirvədir. Bunlar, bax, bu xanımlar bilirlər. Mən Salyan rayonunda bütün şəhid məclislərində ailə kimi oturmuşam, ailə kimi durmuşam. Bütün analara can demişəm. Borcumdur can demək, hələ də can deyirəm. Xüsusən yenə də deyirəm, onların inanın ki, məlhəmi belə bir tədbirlərdir. Onlar heç kimdən heç nə istəmirlər, sadəcə sayılmaq, seçilmək. Mən özüm şəhid xalası, şəhid bibisi olsam belə, amma şəhid analarının yanında deyirəm, mən şəhidlərin anasıyam. Əgər bu şəhidlər bir şəhidin anasıdırsa, mən çox şəhidin anasıyam. Xudaya bizim o Azərbaycan rəhbərimizə sağlam can versin və onun da qanunların, onun da ətrafında olan bax sizi kimi dəyərli insanları yanımızdan əksik eləməsin. Gözəl də bir gün təşkil eləmişsiniz, bayramda təşkil eləmişsiniz və bu qəbul dərəcəsinə çatmaq üçün də bugün təşkil elədiyiniz bu tədbirdə bu anaların yanında oturmaq, bu cənnətlərin yanında durmaq, bu cənnətlərlə bir anlıq da olsa nəfəs almaq, inanın ki, bizim üçün qürurdur. Çox sağ olun, təşəkkür edirik. Siz sağ olun, var olun. Nuranə xanım, mən doğrudan da özümü bu gün xoşbəxt sayıram ki, nə gözəl gündə mən bu anaları bir yerə yığıb, azca da olsa ürəklərinə su səpə bilmişəm. Yəni ki, özləri dediyi kimi, qeyd elədiyi kimi, hər bir belə tədbirlər analar üçün səbirdir, təsəllidir. Digər regionlardan da şəhid anaları gəlib. Burada gözəl mən, Bahar anam buradadır. Mənim canım gözüm, bəli, Subhanın anası buradadır. Bunlar mənim bacılarımdılar. Çünki burayı tez-tez gəlməsəm də elə bil ki, hər şəhidlərin, iylərin bunlardan alıram. Bir kəlmə də qısa olsa xahiş eləyərəm, bunlar da söyləyəm. Şehir sənət dünyasıdır
Azerbaycanım güzellikler diyardır Azerbaycanım şehir sanat dünyasıdır Azerbaycanım güzellikler diyardır Azerbaycanım Qəhrəmanlar, sənətkarlar vətənidir Azərbaycanım Ən böyük sevgimdir Azərbaycanım Qəhrəmanlar, sənətkarlar vətənidir Azərbaycanım Ən böyük sevgimdir Azərbaycanım Bugün səhər əziz tamaşaçılarımız biz Müşfiqabad qəsəbəsində Ceyhun Orucovun anasının ziyarətinə getmişdik. Elvinimizin, əslən Şamaxıdandılar, Elvinimizin şəkli oradaydı. Elvinimizin şəklinə bir salam verdik ruhuna. Dedik Bahar Anaya da buradan salam göndəririk. Təşəkkür edirəm. Dediyiniz kimi, mən də Bakı şəhərindən gəlmişəm. Hamınızı da salamlayıram. Abbasov Elvinin anası, könüllü getmişdi mənim də balam. Vətənə ana dedi, anasını qoydu, getdi torpaqları aldı, özü geri qayıtmadı. El oğulların hamısına Elvin anası qurban. Allah canınıza can sağlığı versin. Nurani xanım, Allah sizi də var eləsin. Siz ki Elvinə orada görüb, bugünkü gün gəlin mənə deyirsiniz, mən də sizə çox sağ ol deyirəm. Hamımızın bayramımız mübarək olsun. Allah indən belə heç bir üzə pis gün göstərməsin. Amin, amin. Əmramanlıq olsun. Şəhid Elmasın anası. Bəli. Mən də Şəhid Elmazın anasıyam. Özümüzə bir borc bilib biz bu gün Bakıdan bura gəldik. Amma belə deyim ki, mənim də balamın 2 evladı var idi. Döyüşə-döyüşə Laçınacan getdi, Laçında şəhid oldu. Bir ay neytralda qaldı. Amma biz bu günləri bir yerdə olmaq analar mənim üçün qürurdur, fəxirdir. Hamımız biz balalarımızla fəxr eləyəyim. Bizim balalarımız uca yoldadır. Rəbbimin yanındadılar. Mən hər zaman deyirdim ki, mən oğlum işə gedəndə maşına minib, çıxanda dalıcan deyirdim ki, səni Allaha zamin verirəm. İndi oturub fikirləşirəm ki, mən o sözü görəsən niyə iminlim üçün demişəm, başqaları üçün deyim, başqa uşaqlarım üçün deməmişəm. Dəyərli ana bacılarım, həqiqətən biz bu gün daimi bir yerdə, bizi bir yerə yığan balalarımızdır. Biz bir-birimizə bacı olduq. Qohumlar bizdən kənar düşdü, biz bir-birimizlə doğma olduq. Çox sağ olun, var olun. Hər zaman belə bayramlarda olaq, xoş günlərdə olaq. Allah heç bir aniyamından belə bala dağı, bala evlər dağı göstərməsin. Müharibə göstərməsin. Çox sağ ol Nurani xanım. Sən bizim əzimizsən. Hər zaman sən bizi çəkirsən, işıqlandırırsan, evlərimizə də gəlmirsən. Səninlə fəxr edirəm mən ki, Azərbaycanın belə dəyərli qızı, qeyrətli qızları var. Sizlərlə fəxr edirəm. Xoş gördük əziz analar, mənim dərd ortaqlarım. Doğrudan da sizlər sağ olun ki, bu günləri bizi bax Səlyan anaları ilə də tanış elədiniz. Çünki bizim dərdimiz birdir. Bax burada Sübhanın anaları çoxdur. Hamısının anaların o dərdlərinə mən Sübhanın anası qurban. İnsan xanım, sizə də dərin təşəkkürümü bildirəm ki, yanımızdasınız. Hamınız sağ olun. Nurani xanım, siz sağ olun. Hamınız sağ olun ki, hər bir vətəndaşın borcudur sizin analarına. İnanırsınız ki, siz bizim yanımızda olanda o dərd bizləndir, ölənə qədər bizləndir. Amma biraz da olsa siz bizə təsəllisiniz. Siz bizə təsəllisiniz. O necə ki, körpə uşaq başına sığal axtarır. Biz də sizin yanımızda özümüzə sığal axtarırıq. Əziz tamaşaçılarımız, biz Səlyandayıq. Səlyanda bu müqəddəs analarla bir yerdəyik. Sizinlə bir yerdə olmaq bizim üçün çox böyük fəxarətdir. Allah sizləri var etsin, Allah sizləri saxlasın, Allah sizləri qorusun. Başımızın tacı olan analarımız. O oğulların adlarını çəkin. Onların ruhuna bir salam verin. Ceyhunun anasıyam. Şorsulu kəndinin, Səlyan rayonu Şorsulu kəndinin ilk qələbə şəhidi. Ceyhun 1994-cü ildə Şorsulu kəndində doğulub. Vüqar İsmailov adına məktəbdə təhsil alıb, uşaq yaşlarından idmanla məşğul olub, sərbəst güləş üzrə həmişə birincilik qazanıb, 11 illik təhsilini bitirib, bitirəndən sonra hərbi xidmətə yollanıb, hərbi xidmətin başa vurandan sonra kəndə qayıdıb, 2020-ci ildə sentyabrın 27-sində müharibə başlayan vaxtı Könüllü gedib.
Bəli, könüllü. 29 sentyabr Xocavənddə. Bəli. Füzulinin alınmasında iştirak elədi. Axırıncı dəfə atası ilə danışdı. Ata Füzuli alındı. Biz keçirik qabağa. O müharibəyə gedəndə atası mane olmaq istədi ona. Dedi, elə bil ki, ürəyimə dammışdı ki, oğlum şəhid olacaq. Yəni, mane olmaq istədi ki, oğlum getmə. Ceyhun atasın yox. Ceyhun üstündə gəzdiyi torpağın, ana vətənin, bir də işğaldan azad olunmuş torpaqlarda dalğalanan bayrağını seçdi və o bayrağına da bükülü gəldi. Şəhid olandan sonra prezidentimiz tərəfindən 6 medal bir ordenlə tərtib olundu. Allah bizim şanlı ordumuzu qorusun, əskər zabitlərimizi qorusun, prezidentimizi qorusun. Ucalan bayrağımız həmişə ucalsın. Amin. Bir Amin. Buyurun. Buyurun. Mən Salyan rayonu Şorsulu kəndində Abbasov Əvəz Maysoğlu'nun anasıyam. Mənim də evladım, hamının evladı kimi hərbi xidmətə yola salındı. 2019-cu ildən 2020-ci ilin iyul ayına qədər xidmətdə oldu. Sonra həmən hərbi hissədə müddətdən artıq xüsusi təyinatlarda kəşfiyyatçı oldu. 2 ay idi ki, həmən hərbi xidmətin davam elədiyi hərbi hissədə əskərliyi çəkirdi. Yəni 2 ay idi işləyirdi. 20 sentyabrda müharibəyə yola düşdü. Füzuliyə bayraq sancılankən yaralandı. Amma ki, yaralı olaraq bir həftə Beləsuvar xəstəxanasında müalicə aldı. Yarası sağalmamış. Yenidən müharibəyə qatıldı. 44 günlük müharibənin, zəfər gününün, qələbənin sevincini yaşadı. Parad gününü səhəri, onun 11-dən 12-sinə keçən gecə dekabr ayında. Dekabr ayında 2 şəhidimiz oldu, onun da biri mənim evladım oldu. 9 dəfə yaralanmağına baxmayaraq, yenə də vətəninin, torpağın, bayrağını seçdi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bugünkü gündə Allah Taala şəhid ailələrinə səbir dözüm versin. Bizi bugün bura toplamışsınız. Çox sağ olun, var olun ki, biz anaları həmişə bizə mənəvi dəstək lazımdır. Biz onu sizlərdən, sizi kimi vətənpərvər insanlardan görəndə daha da ürəkli oluruq, qürurlanırıq. Bu gün özümü o qədər xoşbəxt sayıram ki, bu cür nə məqamı uca olan anaların yanındayam. Yəni, bundan gözəl ailə birliyi ola bilməz. Allah hamıza səbir versin. Qazilərimiz vətənin igid oğlanları. Hər birinizə Allahdan can sağlığı diləyirəm. Sizə də böyük təşəkkürümü bildirəm. Həmişə bu anaların yanındasınız. Hər bir dünyanın, Azərbaycan böyüdür. Bir başından tutmuş o başına kimi hər bir ucqar rayonlarda Nuranə xanım öz dəstəsi ilə Qarabağ Azərbaycandır verilişi ilə həmişə sayıb şəhid anaları bizim də borcumuzdur. Uğrunda çalınan keçenler oldu. Oğullar itirdi Azerbaycan'ı. Uğrunda canından keçenler oldu. Yiğitler yetirdi Azerbaycan'ı. Yiğitler yetirdi Azerbaycan'ı. Sen benim en büyük sevgi dastanı. Yiğitler yetirdi Azerbaycan'ı. Sen benim en büyük sevgi dastanı. Yaşa, var ol, yüz yaşa Ali Başkomandanım. Alkış, bin kere alkış Ali Başkomandana. Yaşa, var ol, yaşa Ali Başkomandanım. Bize bu zaferi bəxş insana. Yaşa, var ol, yaşa Ali Başkomandanım. Sen ulu önderimin igid mərd oğlu. Alkış, bin kere alkış Ali Başkomandana. Bize zəfər bəxş edən dahi insana. Səlyandayıq əziz tamaşaçılarımız. Səlyanın qəhrəman igid oğullarının yanındayıq, qazilərimizin yanındadır. Sizin belə deyim, o şücaətiniz, sizin o müharibədə göstərdiyiniz qeyrət, müharibədə göstərdiyiniz cəsarət bütün Azərbaycanın elə bil ki fəxridir. Biz
sizi görəndə bunu bizə hər zaman şəhid anaları deyir. Deyirlər, elə bilirik ki, o şəhid olan oğullarımızdır, sanki qapını açıb içəri girirlər. Bax, bugün bu tədbirdə siz burada varsınız, sağa keçirsiniz, sola keçirsiniz, analar sizi görəndə oğullarını görürlər. Allah sizi qorusun, Allah sizi var etsin. Sizin hər biriniz şəhid olmaq üçün getmişdiniz. Ya qazi olmaq var idi talihdə, ya şəhid olmaq var idi. Allah Taala sizin bəxtinizə, taleyinizə qaziliyi yazdı, bu cəsurluğu, bu cəsarəti yazdı. Həm də biz sizdən o tarixi, o döyüş yolunu öyrənə bilirik. Allah sizi qorusun. Səlyanın igid qəhrəman oğulları. İndi mən istəyirəm ki, siz bizim izləyicilərimizə, tamaşaçılarımıza, Space televiziyasının Qarabağ Azərbaycandır verilişinin daimi tamaşaçılarına özünüz haqqında danışasınız. Döyüş yolunuz hardan başlayıb, hara qədər? Buyur. Əliqi Fərid Zeynaloğlu, Salyan rayon Qarabağ kəndindən olmuşam 1996-cı ildə. Döyüş yolum olub Cəbrayıl Füzuli Şuşa istiqamətində. Sentyabrın 27-si Kənd Orada istiqamətində gedən döyüşlərdə yaralanmışam. Daha sonra müalicəm almışam hərbi hospitalda. Yarım müalicəmi saxlatdırıb yenidən qalmışam döyüş səhifəsinə. İkinci səfərdə noyabrın 5-i Şuşa şəhərinin azad olması uğrunda gedən döyüşlərdə təkrar yaralanmışam sol qoluma. Bəli. Medalların, yəqin Füzuli, Cəbrayıl, Füzuli, Şuşa, Xocavənd, müharibə iştirakçısı, cəsur döyüşçü. Allah səni qorusun. Sağ olun. Anam varmı? Bəli, anam var. Adı nədir ananın? Kəmalə. Kəmalə ana, buradan səni öpürük. Əllərindən öpürük. Qarşında baş əyirik. Bax, bu cürə igid, qəhrəman, cəsur oğul böyütmüsən bizim üçün. Allah sizi qorusun. Sağ olun. Allah sizi var eləsin. Subaysınız? Bəli, nişanlıyam. Ay, nişanlısınız. Toya biz varıq. İnşallah. Mütləq çağırırsınız. Mütləq çağırırsınız. Yığıb bütün belə deyək ekspertlərimizi gəlirik toyunuza. Allah qoysa. Buyur əziz qardaşım, buyur. İlk növbədə salamlayıram, xoş gəlmisiniz. Mən Salyan rayonu Arbatan kəndindən Hüseynov Ağaseyn Sadiqoğlu, 2001 təvəllüdlü. Və bizim döyüşlər birinci ilk növbədə Füzulidən başlayıb və sonra ayın 5-dən 6-sına keçən gecə başlamışıq, döyüşə tapşırıq verilib. Və orada şəhidlər vermişik, Allah bütün şəhidlərimizə rəhmət eləsin və ondan sonra bizi göndəriblər Cəbrayıl, Hadrut və Xocavənd istiqamətində. Və doğum günü, tarixin günü 25-ci günü, ayın oktyabrın 25-ci günü yaralanmışam. Və ondan öncə Füzuli, Cəbrayılda gedən döyüşlərdə yaralandım. 1-ci xəsarət aldığım üçün hospitala getmədim. Və ondan sonra döyüşü davam edir. Bəli. Və sonra Xocavənd istiqamətində yaralandım və sonra yerləşdirdilər məni xəstəxanaya, bu qədər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xəstəxanada, hospitalda eşitmisən? Bəli. Üzvəyi məni göndərmişlər. Bakıda, burada Salyanda yer olmadığı üçün məni Neftçala mərkəzi xəstəxanasına yönləndirdilər və orada hardan yaralanmışdın? Qəlbə çanaq sümüyünü sındırmışdı və qıçım belimdən bir ədəd də yüngül qəlbə başımın arxasındadır var. Qəlbəni çıxardıblar yoxsa başındadır? Bəli, götürüblər qəlbəni. Qəlbə yoxdur bədənində? İndi hal-hazırda var. Bədənimdə var qəlbə, bəli. Ağrılarım var, çox olur. Şükür olsun Allaha, mən həmişə bu sözü demişəm. Allah bütün yenə deyirəm şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Yəni elə bir qazilərimiz var ki, iki qolu, iki gözü yoxdur. Hal-hazırda mən ayaq üstəyəmsə, bugünkü gündə rahat hərəkət edirəmsə, vallahi ki, yəni ilk növbədə Allah iki gözü görməyən, iki ayaq olmayan qazilərimiz var. Allah ilk növbədə onlara şəfa versin. İnşallah yəni bizim canımız üstümüzdədir. Amin. Allah sizi qorusun. Ya Allah bütün şəhidlərə rəhmət eləsin. Şəhid ailələrin qarşısında baş əyirəm. Allah sizi qorusun. Medalların demək Füzuli, Cəbrayıl, Xocavənd. Füzuli, Cəbrayıl və Xocavənd uğrunda gedən döyüşlərdə. Bir də vətən müharibəsi işte. Allah sizi qorusun. Çox sağ olun. Allah ana varmı? Bəli. Adı nədir? Xavər xanım. Xavər xanımı öpürük, bağrımıza basırıq. Xavər xanım. Bir gün qonaq çağırarsınız, gələrik Xavər xanımın bir çayını içərik. Allah qorusun. Hansı kənd oldu? Arbatan kəndi. Salyanın Arbatan kəndi. Siz Salyanın hansı kəndi? Salam aleykum. İlk öncə sizi salamlayıram. Mən Murad Füzuli Ələkbəroğlu. Mən də Arbatan kəndinəm, kətçimdir mən. Bəli, kətçimdir. Eyni kətdənsiz. Bəli, sentyabr. Yox, Arbatana gəlməliyik. Mütləq, inşallah ki, qonağımız olarsınız. Sentyabrın 21-i günü könüllü gedən döyüşdə, könüllü gedənlərdənəm. Sentyabrın 27-ci günü döyüşə qatılmışam. Sentyabrın 30-u günü şax damarımdan güllə girib çıxıb kürəyimdən Füzuli döyüşlərdə. İlk güllə orada yara salmışam. 7 gün xəstəxanada qalıb. Yəni səhim nəticəsində ardından qayıtmağımı istəyərək könüllü ərzən verib qayıtmışam ön xəttdə. İkinci yaralanmam olub Cəbrayılda. 14 dənə qəlpə yarası almışam. Qəlpələri özüm çıxartmışam. Bədənimdən döyüşlərimi davam eləmişəm. Üçüncü yaralanmam olub Şuşada. Başımdan güllə dəyib. Yəni Allah
bütün şəhidlərimizə rəhmət eləsin. Mənə çıxadan insan özü şəhid olmayıb. Mənə çıxadandan sonra şəhid olub. Döyüşdən çıxardan, Bəli, yaralanandan sonra. yaralanandan sonra Kim idi? səhərsi gün şəhid olub. Bayramov Fərrux, yəni mən Badim idi onu. Saatlı, hə. Mən yəni Badim olub, biz bir yerdə olmuşuq da əvvəlindən axırına qədər. Allah qəni-qəni rəhmət eləsin, yaxşı qardaş idi. Yəni bu qədər. Allah məkanını cənnət eləsin. Mən Çox bilmək sağ ol. istəyirəm, sizin başınızda deyəsən bir neçə əməliyyat olub, hə? 6 əməliyyatım olub. Altı Sonuncu əməliyyat. uğurlu keçib, yəni 5 dənəsi yəni kapron qoyulduğuna görə partlayıb, sınıb, sudurğan tutub yıxıldığına görə axırıncı titan qoyulub, yəni əməliyyatım uğurlu keçib şükür. Başın hansı hissəsindədir o titan? Başımın sol təpə gicgahının arasından ta ki qulağımın ardına 63%-nə yaxın, yəni başımın dəmirdir. Füzuli Cəbrayıl Xocavənd Şuşa istiqamətə gedən döyüşlərdə də iştirak etmişəm. Hamısında medalları var. Füzuli Cəbrayıl Xocavənd Şuşa cəsur döyüşçü, vətən müharibəsi iştirakçısı. Allah sizi qorusun. Allah sizi qorusun. Allah Siz sizi sağ olun. dünyaya gətirən ananın əllərindən öpürəm. Allah razı Ata olsun. var. Atam rəhmətə gedib, anam var. Məkanı cənnət, Çox sağ məkanı olun. cənnət olsun. Bax sizin kimi qəhrəman oğullarla biz qürur duyuruq. Allah razı Əziz olsun. tamaşaçılarımız, bax bu oğullar başın bir hissəsi 60% titan nə deməkdir? Bax bu qəhrəman oğullar dərmanla yaşayan, ovuc dərman içən oğullardır. Təki vətən Gecəni sağ olsun. səhərə qədər yuxusuz qalan oğullardır. Nə üçün? Bizim üçün. Nə üçün? Qarabağımızı işğaldan azad etmək Borcumuz üçün. idi. Ona görə biz deyirik ki, Qarabağ torpaqları asanlıqla alınmayıb. Qarabağ torpaqları bax şəhidlərin və bu qazilərin, bu oğulların qanı bahasına Bəli, alınıb. Allah müqəddəs sizi qorusun. torpağımızdır. Allah razı olsun. sizi qorusun. Var Çox sağ olasınız, olun. var olasınız. Siz sağ olun. Mən Xudiyev Turan Yavəroğlu, Salyan rayonu Çıxanlı sakiniyəm. Allah. Ehtiyatda olan gizir, həm 2016 aprel, həm 2020 müharibə iştirakçısıyam. Özüm döyüş yolum başlayıb Cəbrayıldan Şuşaya qədər Füzulinin Burğa dərəsində başımdan ağır açıq kəlləbəyin travması almışam. Ondan sonra nə olduğunu mən xatırlamıram. İndiki bugünkü gün ayaq üstəyəmsə, məndən soruşsanız, həmin günləri mən xatırlamıram. Yəni bu qədər danışa bilərəm. Aha. Yəni yaddaş itmək olur Bəli, sizdə. yaddaş. Mən ondan sonra danışığımda indi də bəlkə də hiss edirsiniz, çox pis kəkələmə olub. Yəni hərfi dalıcan düzə bilməmişəm. Müalicələr əsasında növbəti aylar, illər keçdikcə artıq 4 ildir bitib bizim müharibə. Arzu edirəm heç zaman da müharibə olmasın. O demək deyil ki, biz qorxuruq. Heç də Azərbaycan igidləri qorxaq deyil. Sadəcə bugünkü gündə necə ki bizim oradan içəri girən şəhid analarını boynu bükük görəndə biz özümüzə qəbul eləyə bilmirik, bağışlaya bilmirik ki, niyə görə o analar elə həmişə gözü yaşlı olsun. Ona görə də bizim analarımızın, bizim müsəlman qadınlarının, analarımızın gözün yaşlı olmaması üçün ölkəmizə heç vaxt müharibə arzu etmirəm. Səlyana xoş gəlmişik. Subaysız evli. Subayam. Toya gələcəyik. Bir-birinin ardınca, Bizim Nə vaxt toy? qazilərimizin çoxu subaydı. Bu yaxınlardadır. İnşallah, nişanlıdır qardaşımız. Bu yaxınlarda toydu Allahın izni ilə. Mən Səlyanın Seyid Sadılı kəndindən Muxtarov Selman Səfdəroğlu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların valideynlərinə səbir versin. Allah bütün qazilərimizə şəfa versin. Veteranlarımızın canını sağ eləsin. Çox sağ olun, var olun, minnətdaram sizə. Siz sağ olun.